Və paytaxtda yeni tikilən binalardan birində bədbəxt hadisə baş verib, lift təmir edən şəxs qəza nəticəsində dünyasını dəyişib. Sensalatda daha bir bədbəxt hadisə hündür mərtəbəli binanın inşası zamanı qeydə alınıb. Belə ki, fəhlə binada liftin quraşdırılması zamanı ehtiyatsızlıqdan liftlə şaxtanın arasında qalaraq dünyasını dəyişib. Ehtiyatsızlıq təəssüf ki, yenə də ölümlə nəticələnib. Paytaxtda tikinti bədbəxt hadisə qeydə alınıb. Nizami Rana Heydər Əliyev prospekti 115 ünvanında inşası aparılan binada İKMA Servis MMC tərəfindən lift quraşdırılması zamanı həmin şirkətdə quraşdırıcı işləyən 22 yaşlı Musa Dəmirov həyatını itirib. Hadisənin təfərrüatlarını öyrənmək üçün söz gedən ünvana yollandıq. Tikintinin mühafizəçiləri ölüm hadisəsindən sonra rəhbərliyin dəfn yerinə getdiyini bildirdilər. Lif şirkətinin Şahin adlı rəhbəri ilə telefonla əlaqə saxladıq. O, Musa adlı işçisinin hansı səbəbdən dünyasını dəyişdiyini, hələlik bilmədiyini və bununla bağlı hər hansı açıqlama verə bilməyəcəyini dedi. Tam biz hadisə ilə bağlı gəlmişik. Ölüm hadisəsi var. Zəng eləyib, onları qabaqcadan danışırlar. Şahin mənimlə danışırlar. Şahin mən burada yoxdur. Dövrə mən müfəttişliyində isə bildirildi ki, faktla bağlı müfəttişliyə məlumat daxil olub və hazırda hadisənin təfərrüatları barədə araşdırmalar aparılır. Dövlət müfəttişliyi xidmətinə hadisə baş vermiş müəssisənin rəhbərlik tərəfindən məlumat daxil olmuşdur və bununla bağlı dövlət müfəttişliyi xidmətində araşdırma aparılır. Yəni qanunvericinin tələbinə uyğun olaraq istehsalatda baş verən bədbəxt hadisələrin təkfiyə tutulması qaydalarına əsasən əməkfəşlik xidmətində təhqiqat komissiyası yaradılmışdır və hazırda həmin bədbəxt hadisənin təhqiqatı gedir. Yəni, təhqiqatın nəticəsində asılı olaraq baş verən bədbəxt hadisədə əmək mühafizəsi qaydalarının pozması halı olunarsa, buna bağlı dövlət əməkfəşlik xidmətinin tərəfindən qanunvericinin tələbinə uyğun tədbirlər görüləcəkdir. Artıq faktla bağlı Nizami rayon prokurorluğunda Cinayət Məcəlləsinin 162.2-ci əmək mühafizəsi qaydalarına pozma, ehtiyatsızlıqdan insan ölümünə səbəb olma maddəsi ilə cinayət işi başlanılıb araşdırmalar aparılır. Rəşad Vəkiloğlu, İsa İsmayılov, Space.